Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlerle birlikdə Prospekt Claudia Arp-də anbardan məhsulların silinməsi əməliyyatını icra edəcəyik. Bunun üçün ilk öncə biz ticarət modulundan yeni əməliyyatlar butonuna klik edib silməni seçirik. Əməliyyatın icra olunduğu tarixi ümumi məlumatlar hissəsindən qeyd edirik, satış menecerini, yəni əməliyyatı icra edən şəxsi təyin edirik və bu isə bizdə istifadəçilər modulundan gəlməkdədir. Və məhsulun silinəcəyi anbarı təyin edirik. Məhsulun adındakı 3 hərfi bilməmiz həmin məhsulu silmək üçün çağırmaqa yetərlidir və gördüyünüz kimi məhsulun adının qarşısında həmin məhsuldan anbarda nə qədər olduğu göstərilməkdədir. Və kataloqdan seç butonuna klik edərək hər hansı bir kataloqda yerləşən məhsulu da seçərək silmə əməliyyatını icra edə bilərik test edəyimiz zaman bura düşəcək və qaimədən hər hansı bir məhsulu silmək üçün sil butonuna klik edirik və yaxud da ola bilərsinki hər hansı bir məhsul fərqli-fərqli təchizatçılardan fərqli qiymətlərlə alınıb və siz qiyməti fərqli, ucuz və ya da baho olanı silmək istəyirsiniz. Bu zaman da qaimənin tərkibindən seç əməliyatına klik edirik və burada qeyd hissəsindən Əməliyyatla bağlı hər hansı bir məlumatı qeyd edə bilərik və əməliyyatı təsdiq etdiyimiz zaman həmin məhsul bizdə anbardan silinmiş olacaqdır. Və yaxud da əməliyyatı qaralama şəklində saxlaya da bilərik ki, növbəti hallarda, növbəti mərhələlərdə silinmə əməliyyatı lazım olduğu zaman əməliyyatı icra edə bilək.